Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanda günəş panellərindən istifadə etməklə əlavə gəlir əldə etmək mümkün olacaq. Nazirlər Kabineti bununla bağlı yeni qərar qəbul edib. Evlərin damına və ya həyət yanı sahələrə günəş panellərini quraşdırmaqla enerjidən istifadə etməklə yanaşı qalan hissəni dövlətə də satmaq mümkün olacaq. Bərpa olunan enerji mənbələri Dövlət Agentliyinin layihələrlə iş və hüquq şöbəsinin müdürü Cəbrail Əliyev deyib ki, aktiv istehsalçılar mərkəzi şəbəkəyə qoşulacaq. Bundan başqa onlar elektrik enerjisinin ithal və ixracını ölçə bilən iki tərəfli sayğaclardan istifadə edəcək. Bununla da şəbəkəyə ötürdüyü və aldığı elektrik enerjinin hesablaya biləcək. Millət vəkili Naqif Həmzəyev isə Xəzər Xəbərə bildirib ki, qanuna əsasən istehlakçılar 150 kilovata qədər enerji istehsal edə biləcəklər.